Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin terapevti, inteqrativ tibb mütəxəssisi Arzu Musayevanın diabetik pəncənin müalicəsinə yeni imkanlar mövzusunda məruzəsi də həkimlərin marağına səbəb olmuşdur. Arzu xanım qeyd etmişdir ki, müasir tibbin inkişafına baxmayaraq diabetik xoranın müalicəsi indiyə qədər aktual problemlərdən biri olaraq gündəmdədir. Əksər hallarda bu xəstələr aşağı ətrafların amputasiyasına məruz qalır. İnteqrativ təbabət ilə müalicələr həm metodika, həm də istifadə olunan preparatların tərkib və təsiri baxımından çox fərqlidir. Bu yanaşma ilə yüzlərlə pasientdə müxtəlif mənşəli trofik xoralar tam sağalaraq aşağı ətrafların amputasiya olunmasının qarşısı alınmışdır. Hörmətli həmkarlarım, hamınızı salamlayıram. Məndən öncə çıxış eləyən spikerlərimizin hamısına təşəkkürümü bildirirəm verdikləri informasiyalara görə. Bugün həqiqətən də çox önəmli bir gündür. Bugün biz həkimlər bir araya gələrək insanlığın aktual problemlərinin həlli yollarını araşdırmaqla məşğuluq və bu məqsədlə də bilgi bölüşməsi aparırıq. Mənim bugün sizə təqdim eləyəcəyim mövzu şəkərli diabetin aşağı ətraflarda yaratdığı gecikmiş fəsadlardır. Bu səpkidə olan məqalələrdir ki, istəsəz araşdırıb tanış ola bilərsiniz. Yox, oranı istəmirəm. Diabetik ayaq dövrümüzün ən aktual problemlərindəndir. Deməli, dünyada hər 10 saniyədən bir insan diabet və yaxud onun fəsadından öz həyatını dəyişməkdədir. Diabetik pəncə sindromu aktual olub. Aktual problem olub aşağı ətrafların amputasiyalarına, əlilliyə, həyat fəaliyyətinin pozulmasına, orta ömrün azalmasına və nəhayət ölümə səbəb olur. Və hər aşağı ətraf amputasiyasından sonraki yaşam faizi 50% hallarda 3 ilə qədər davam edə bilir. Sonradan digər ayağını da həmin problem gözləyə bilir. Dünyada aparılan aşağı ətraf amputasiyalarının təxminən 80-85%-i məhz bu patologiyanın üzərinə düşür. Mən qeyd etmək istərdim ki, bugün mən deməli, təsnifata görə bildiyiniz kimi diabetik ayaq, diabetik neyropatiya, diabetik angiopatiya və bu hər iki deməli, problemin birənti yaşamı, yəni işemik, neyropatik, neyroişemik forma, qarışıq forma kimi təsnif olunur. Bugün biz diabetik angiopatiya ətrafında danışacağıq. Bu, bilavasitə aşağı ətrafların arterial damar şəbəkəsində gedən problemlərin yaratdığı fəsadlardan da olacaq. İlk öncə mən qeyd etmək istərdim ki, angiopatiya və uzun müddət qanda şəkərin yüksək olması, yəni hiperglikemiya bilavasitə damarlarda, damarların selikli qişasını da zədə yaradaraq damar mənfəzinin daralmasına, tıxanmasına gətirib çıxarır. Nəticə etibarilə həmin arterial şəbəkənin təchiz etdiyi toxuma şəbəkəsi, toxuma nahiyəsində işemiya yaşanır. Bu prosesin qarşısı alınmaqsa, bu növbəti deməli, etap kimi qangrenalarla fəsadlaşır və burada da artıq amputasiyaya gedən bir yolla insanlar qarşılaşır. Akademik tibbdə bildiyimiz kimi bu qism deməli, pasientlərin müalicəsi protokollar üzrə deməli, hədəfləyici yön tutur və burada eyni zamanda simptomatik müalicə getmiş olur. Ələl-xüsus antibakterial terapiya, analgetiklər, statinlər, qeyri-steroidlər, vazodilatatorlar, spazmolitiklər, antiagregantlar və s. istifadə oluna bilir. Lazım gəldikcə angioplastik əməliyyatlara da müraciət olunur. Bu da nəticə vermədikdə artıq aşağı ətrafların amputasiyası qaçılmaz olur. Yerli müalicələrdən hamımızın tanış olduğu kimi izotonik məhluldan, yuyucu vasitə kimi, betadindən, İltihab əleyhinə olan deməli məlhəmlərdən, məsələn, antiseptiklərdən terazurda çox geniş yer verilir. Əsasən onun tozu deməli yaraları qurutmaq üçün, geli isə quru yaralarda tətbiq edilib yara dibinin təmizlənməsinə kömək edir. Lakin gəlin razılaşaq ki, uzun müddət antibakterial terapiya və yaxud digər farmakoterapiyanı işlətmək mümkün olmur. Bunlar gec-tez aşağı ətraflarda deməli yaxşılaşma müəyyən qədər yaratsa da orqanizmə yan təsirləri ilə insanları qarşılaşdırır. Uzun müddət antiagreqantların və yaxud qeyri-steroidlərin, analgetiklərin qəbulu həzm sistemi orqanlarının xəstəliklərinə də yön almış olur. Əlbəttə ki, apardığımız müalicələr akademik tiplə aparılan müalicə fonunda həyata keçirilir. Lakin bunları qısa müddət ərzində tətbiq etməklə keçid alırıq inteqrativ tibbin digər sahələrinə. İnteqrativ tibb dedikdə ümumiyyətlə qeyd etmək istərdim ki, bu bütün elmi əsası olan müalicə növlərini öz ətrafında birləşdirən bir yeni istiqamətdir. Burada bizim özümüzün, yəni adət etdiyimiz farmakoterapiya, akademik tibb, cərrahiyyə, tibbi təcili yardım və digərlər də olmaqla həmin bu şəbəkənin ətrafında birləşir. Yəni, bu həkimin professionallığından asılıdır ki, qəbul etdiyi pasientdə məhz bu şaxələrin, bu istiqamətlərin hansından ilkin olaraq başlamalı və hansına keçid almalıdır. Gördüyünüz kimi, burada həm mikrobioloji terapiya, biotənzimləyici terapiya, dietologiya, eyni zamanda deməli, mühitin tənzimlənməsi, refleksoterapiya və digər istiqamətlər də qeyd edilmişdir. İnteqrativ tibb baxımından bu xəstəliklərin müalicəsində burada orqanizmə vəhdət şəklində yanaşılaraq yalnız hədəf nahiyəsinin, yəni pasientin bizə müraciət etdiyi o yara xoranın yerli olaraq müalicəsi deyil, eyni zamanda etiopatogenetik yanaşaraq məsələyə daha dərindən müalicələr nəzərdə tutulur. Bunun əsas prinsipləri ondan ibarətdir ki, artıq bizə müraciət etmiş pasient, gəlin razılaşaq ki, istəyir xəstəliyin endotoksinlərindən, istəyir qəbul etdiyi dərmanların toksiki təsirindən və yaxud xarici toksinlərin orqanizmdə depolaşaraq artıq orqanizmi elə bir səviyyəyə gətirir ki, protokol üzrə təyin olunmuş müalicəyə belə deməli, tabi olmamağa başlayır vəziyyət. Mən elə bilirəm ki, biz həkimlərin hamısının praktikasında biz belə şeylərlə rastlaşırıq. Yəni, elə hallar olur ki, aparırıq, amma axırda görürük ki, yenə də pasienti amputasiyaya yönəltməliyik. İnteqrativ tibb baxımından bu problem nə cür dəyərləndirilir? Yəni, əgər biz bunları toksinlərin depolaşması kimi qəbul ediriksə, burada ilkin olaraq start alırıq orqanizmdən həmin bu toksinlərin drenaj orqanları vasitəsilə xaric edilməsindən. Bunun üçün də biotənzimləyici preparatlara müraciət olunur. Müalicəvi dietologiyanın burada öz önəmi var, immun sistemin dəstəklənməsi şərt sayılır, mikrobioloji terapiya və eləcə də bərpa terapiyası, regenerativ terapiyaya təkan verilir. Mən bugün sizə deməli, klinikamızda müşahidə apardığımız tədqiqat haqqında danışmaq istəyirəm. Bu şəkərli diabet ikinci tip diabetik ayaq diaqnozu ilə klinikamıza müraciət etmiş və inteqrativ təbabətlə müalicəsi aparılmış pasientlər üzərində müşahidələrdir. Müalicə effektliyini dəyərləndirmək məqsədi ilə apardığımız tədqiqatın nəticələrini sizə təqdim edirəm. Məqsədimiz ikinci tip şəkərli diabet xəstələrində, aşağı ətraflarda gecikmiş fəsadların diabetik angiopatiyalarda, işemiya, qanqrena, trofiki xoraların sağalmasında, inteqrativ təbabətin kombinə olunmuş müalicə metodlarının tətbiqinin effektliliyini dəyərləndirməkdən ibarətdir. Tədqiqat işləri Bioloji Təbabət Klinikasında, İnteqrativ Tibb Mərkəzində həyata keçirilib. Burada aşağı ətraflarda amputasiya qərarı verilmiş, İnsulindən asılı olmayan ikinci tip şəkərli diabet, periferik qan dövranı pozulmaları ilə və eləcə də diabetik qanqrena, periferik angiopatiya diaqnozu qoyulmuş 50 pasient üzərində həyata keçirilmişdir. Bu xəstələrin deməli, ümumi xarakteristikasına gəldikdə, deməli, 8 nəfər periferik distal arteriyanın ciddi stenoklüziyaları olan vəziyyət 50 pasientdə nəzərə alınaraq bu ən çox ayaqlarda işemiyalar, qangrenalar, nekrobiyotik trofik xoralar kimi izlənilən hallar götürülmüşdür. Bunlardan 8 nəfərində pəncədə, 5 nəfərində dabanında, 37 nəfərində isə ayaq barmaqlarında nekrobiyotik dəyişikliklərlə deməli nəzərə alınmışdır. Belə xəstələrin müalicəsində əsas taktika orqanizmin drenaj detoksikasiyası, bunun üçün drenaj orqanları üçün vacib sayılan biotənzimləyici preparatların infuziya şəklində həyata keçirilməsidir. Əsas orqan mədə altı vəz qaraciyər olduğu üçün bu orqanların dəstəklənməsi üçün hiperkompozitum, mamordika kompozitum nəzərə alınmışdır və eyni zamanda limon tikli katalizatorları böyük əhəmiyyət kəsb edir. Bunlarla yanaşı antioksidantlar da önəm kəsb edir. Alfa-lipoid turşusu, beta-karotin, koenzim Q10, sink, selen və ikincili bitki mənşəli preparatlar nəzərə alınmışdır. Qeyd edim ki, müayinə olunmuş pasientlərin ümumi xarakteristikasına gəldikdə, pasientlərin yaş hüdudu 46-86 yaş arasında tərəddüd edirdi. Xəstəliyin müddəti 10-40 il olmaqla götürülmüşdü. Fəsadlaşmanın müddəti 1-24 ay. Kişi qadın cinsi ilə nisbət kişilərdə daha çox qeyd olunmuşdu. 32 nəfər kişilərdə, qadınlarda isə 18 nəfər kimi qeydə alınmışdı. Periferik qan dövranı çaşmamazlığının klassifikasiyasına görə dəyərləndirmə apardıqda, burada 15 xəstə 2A, 25 xəstə, yəni mən 200 kilometrdən çox gedən fasiləli axsama olan 15 xəstə nəzərdə tutulur. 200 kilometrdən az yeridikdə fasiləli axsaması qeyd olunan 25 xəstə qeydiyyata alınıb və bunlardan bir neçə addım yeridikdə artıq fasiləli axsama və ya uzandıqda ağrı hiss edən pasientlər 10 nəfər təşkil etmişdi. Ümumilikdə 50 nəfərin 50-sində də trofik xoralar barmaqlarda, dabanda, pəncədə qeydə alınmışdır. Wagner təsnifatına görə bu yaraların deməli dəyərləndirilməsində bizim götürdüyümüz pasientlər D, deməli 3-cü D stadiyasına tərəddüd edir. Çünki burada 42 xəstə 2-ci stadiya, yəni vətərə və sümük kapsulasına çatmış xoralar nəzərdə tutulur. 3-cü stadiyadan isə 8 xəstə qeydə alınmışdır. Bu artıq sümüyə və oynağa çatmış xoraları qeydiyyatıdır. Bu xəstələrə biz kompleks müalicəni 3 etapda həyata keçirmişik. İlkin olaraq bayaq qeyd etdiyim kimi drenaj detoksikasiya, izotonik məhlulda natri bikarbonat 50 ml olmaqla, traumil, limfomiazot, hiperkompozitum, salidaga, koenzim kompozitum, ubixinon deməli qatışmaqla infuziyalar 10 seans olmaqla gün aşırı həyata keçirilmişdir. Mühitin tənzimlənməsi üçün deməli alkala, sanovis, süd turşusu siklına təsir eləyən sanovis, citrakel istifadə kimi peroz təyin edilmişdir. Aşağı ətrafların kollateral qan dövranını artırmaq məqsədi ilə akupunksion nöqtələrə müvafiq preparatlar inyeksiya olunmuşdur. Bu prosedur da gün aşırı 10 seans olmaqla, sonradan isə həftədə 2 dəfə olmaqla, yəni bu xəstələr 20 seans müalicə alır klinikamızda. Yanaşı müalicələrdən mən qeyd etmək istərdim. Azonoterapiyaya böyük önəm verilir. Burada həm ümumi azonoterapiya, azon torbaları yara nahiyəsinə bilavasitə azonun ötürülməsi ilə həyata keçirilir və lokal azonoterapiya. Bu terapiyaların apardıqca əyani olaraq xüsusilə lokal azonoterapiyanı qeyd etmək istəyirəm. Yara daxilinə və kənarına inyeksiya olunan müvafiq dozalı azon, azonla aparılan müalicələr hər dəfəsində regenerasiyanı bizə izləməyə, damla-damla biz bunu izləyə-izləyə son nəticəyə gəlib çata bilirik. Belə xəstələrdə həm ağrı sindromuna da təsir eləmək üçün nevral terapiyalar önəm kəsb edir. Burada quna preparatlarından MD-Nerol, Prokainla müvafiq akupunksion nöqtələrə sinir boyu inyeksiya olunur. Yerli olaraq iltihab vaxtı artrakilan, traumel, MD-Schmoll-Jones inyeksiyaları biopunktura şəklində həyata keçirilir. Ortomolekulyar terapiyada bir ay olmaqla bütün bu müalicələrdən sonra xəstələrə etapla təyin olunur. Burada sizin tanış olduğunuz preparatlardır artıq. B kompleksdir, sinkdir, xromdur, vitamin D-dir, lipiskordur. Yəni bunlar xəstəyə bir ay müddətinə təyinat verilir əsas bazis müalicələrdən sonra. Mən yerli müalicələrə də toxunmaq istərdim. Yaranın əkildikdən sonra deməli mikroflorasına uyğun olaraq baxın burada sanum preparatlar tətbiq edilir. Burada Sanukel, Klebs, Staph, Strep, pseo, yəni qarışıq infeksiyalar üçün olan homeopatik preparatlardır ki, bunlar həm peroz qəbul təyin oluna bilir, həm də yara daxilinə damcıladıla bilir gündə bir dəfə olmaqla. Traumel isə sizin tanıdığınız populyar bir preparatdır. Bu yara daxilinə qətiyyən deyil, yara ətrafına və ümumi ayaqda olan ağrılar üçün gündə 2-3 dəfə olmaqla tətbiq edilir. Aparılan müalicələrdən sonra dinamikanın izlənilməsi həyata keçirildi və biz burada nəyi müşahidə etdik? Bu xəstələrdə müalicədən əvvəl normativ məlumatlarla müqayisədə təxminən 3 dəfə artan leykositlərin sayı 2 dəfə azalmış, müalicədən sonra normativ dəyərinə düşmüşdür. Eləcə də orta hesabla 2-5 dəfə artıq qədəri aşan digər göstəricilər, deyək, eritrositlərin çökmə sürəti 3 dəfədən çox idi, C reaktiv zülal 3 dəfə, qlükoza 2 dəfə qalxım, qlükozalaşmış hemoqlobin qalxımı, bunlar hamısı müalicənin sonuna, deməli, öz normativlərinə enmişdir. İnsulinə olan tələbata da gəldikdə çox maraqlı bir dinamika izlədik. Bu xəstələrdə müalicədən öncə günlük tələbat 25-32 vahid 3-5 dəfə olmaqla həyata keçirilirdisə, müalicədən sonra günlük tələbat, insulinə olan günlük tələbat 10-15 vahidə düşmüş və bu 2-3 dəfə olmaqla həyata keçirilmişdir. Bu baxımdan insulinə olan tələbatın faizi 76-dan 24-ə enmişdir. Burada periferik arteriyaların ultrasəs Doppler müayinəsinin nəticələrinin dinamikası sizə təqdim edilir. Baxın, ön qamış arteriyasında olan sürət 17-dən 32-yə qalxmış müalicədən sonra, arxa qamış arteriyasında deməli, orta dəyərləndirmə 12 santisaniyə olan görüntü 32-yə qalxmış. Kollateralı tamamilə olmadığı vəziyyət 13 pasiyentdə idi. Bunlardan 5-ində kollateral qan dövranı yaranmış, 8-ində isə proses mini rəqəmsal amputasiya ilə başa çatmışdır. Bunun da diaqram göstəricilərini sizə əyani olaraq nümayiş elətdiririk. Burada hər 3 damar şəbəkəsində və nahiyədə olan görüntülər sizə təqdim olunur. Beləliklə, biz belə nəticəyə gəlirik ki, ikinci tip şəkərli diabet, diabetik angiopatiya diaqnozu qoyulmuş və amputasiya təhlükəsi olan pasiyentlərdə standart akademik terapiya fonunda inteqrativ təbabətin müvafiq istiqamətlərinə istinad edərək aparılan kompleks müalicələr hesabına ciddi stenoklüziyaları olan və amputasiya hökmü oxumuş pasiyentlərdə periferik kollateral qan dövranını artırmaqla işemiya və qanqrenaların qarşısını almaq, əlillikdən qorumaq, insanların həyat fəaliyyətini, keyfiyyətini artırmaq, orta ömrü uzatmaq mümkündür. Mən sizə nəticələri təqdim etmək istəyirəm. Buradakı görüntülər müalicədən əvvəl və sonraki görüntülərdir və bu pasiyentlərin hamısı deməli, ayağın 3-dən 2 hissəsinin amputasiyası qərarı verilmiş pasiyentlərdir. Burada diaqnozun arxasında dalıca yayılan 3 ay, yəni qədər ayın görüntüləri bu yaranın olan prosesin deməli, müddətini göstərir. Yəni bizə qədər 3 ayda yarası var idi, sağalmırdı. Bu pasiyent bizdən öncə ayrı bir yerdə operasiya olunmuşdu. Qoyulan tikişlər açıldığından sonradan onun müalicəsi üçün müraciət etmişdi. Baxın, bu dağılmış bir ayaqdan gedir söhbət. Bu pasiyentlərin hamısı Yəni 5 il, 7 il olan pasientlərdir ki, hələ ki ayaqları amputasiya olunmayıb. Bu xaricdən müraciət edən pasientdir, çox maraqlı bir pasient idi. Bunun angioplastik deməli 6 dəfə dünyanın müxtəlif ölkələrində angioplastika əməliyyatı aparılsa da yarası sağalmamışdı. Baxın, xırda deməli kiçik rəqəmsal amputasiyalarla ayağı qorumaq bu pasientdə mümkün olmuşdur. Bu bizim məhrum professorumuzun ayağıdır. O tam bizdə müalicə olundu, sonra ürəklə əlaqədar həyatını dəyişmişdi. Abdullah Fəramazovun, Allah rəhmət eləsin. Bu digər bir xəstədir. Baxın, ayaq barmaqlarında başlanan qanqrenadır ki, saxlamaq mümkün olmuşdur. İlk şəklə baxanda insan heç inanmır ki, bu ayağı sağalda bilər. Bu şəkli qoymaqda məqsədim, yəni baxın, burada görüntü elə də qorxulu deyil, ancaq daxili problemi bayaqki xəstələr səviyyəsindədir. Bu pasientin bizə özünün çəkib göndərdiyi videodur. Mən onu sizlə bölüşmək istədim. Görün, necə marağına səbəb olub ki, etap-etap bütün onları çəkib bizə göndərib. Mən də onu sizlə paylaşdım. 6 ay çəkib o pasientin müalicəsi. Diqqətinizə görə təşəkkür edirəm. Arzu xanım, təşəkkür edirik. Çox gözəl. Xahiş edirəm, bir dəqiqə orada durun. Həmkarlar, kiminlə sualı varsa buyura bilər. Bəli. Şəkildə görmədiniz. Son Arzu çəkiliş xanım, verilmiş. diqqət yetirin. İstərsiniz bura gəlin, buradan deyin, hamı eşitsin sizi. Gəlin bura. Orada var. Ya, xahiş edirəm, verin. Hə, siz mikrofonu alın, zəhmət olmasa. Sualınızı deyin. Çox təşəkkür edirik geniş əhatəli izahınıza görə. Mən bir sual vermək istəyirəm. Bu şəkərli diabetlərdə əməliyyat üsulu ilə şəkərli xəstələri müalicə edirik deyirlər, eşitmişik. Bəli. Çox xahiş eləyərdim o barədə bizi məlumatlandırarsınız. Siz necə baxırsınız buna? Mən ümumiyyətlə qeyd etmək istərdim ki, bu dediyiniz əməliyyat var. Mənim xəstələrim içərisində də mən buna təsadüf etmişəm. Amma bu heç də tam bu vəziyyətin həlli yolu deyil. Yəni bir ailədən həm həyat yoldaşı, həm özü operasiya olunmuşdu ki, demişlər daha şəkərin olmayacaq. Lakin şəkər var, düzdür, elə də yüksək hədlərdə deyil, ancaq şəkər xəstəliyi xroniki bir xəstəlikdir, ömrünün axırına qədər davam edir hamıda. Mən bir həkim kimi belə anlayıram ki, bu xəstəliklə dil tapıb yola getmək lazımdır ki, onu həyat tərzinə çevirmək olsun. Buyurun. Başqa sualı olan, başqa sual var mı? Başqa sual yoxdursa, Arzu xanım, təşəkkür edirik və icazənizlə bir əlavə edim. Bizim çox hörmətli professor Arturo Obirni, bizlərə neçə ildir gəlir, bizi başa salır. Əlavə olaraq bütün həkimlər üçün deyə bilərəm ki, şəkərli diabet metabolik sindromun bir klinik təzahürüdür. Yəni ki, bunun əmələ gəlməməsi üçün, yaxud onun ən doğrusu olar, yəni o bu diabetik pəncəyə gəlib çıxmasın deyə, onun öncədən bir 4 prinsip istiqaməti ilə bu metabolik sindromu zamanında biz tutsaq, diaqnostikasını aparsaq və xəstə bizimlə birlikdə çalışsa və bu təbabətdə pasiyent doktorla birlikdə çalışır. Yəni o metabolik səviyyəsində dəyişmələr olduqda biz pasiyentlə bircə işləsək, bunun bu cür xəstəliyin nəinki inkişafı, onun ağır fəsadlarının ortalığa gəlməsinin qabağını almaq olar və bu gün də müəyyən qədər professor bu haqda söylədi. Onun əsası nə idi? Əsası o idi ki, pasiyentin qidalanması. Bu çox vacib bir məqamdır. İkincisi, hərəkətsizlik, gipodinamiya. Bu demək olar ki, bütün xəstəliklərə aiddir və xüsusi olaraq da bu patogenetik bir aspektlərdir, hansı ki, pasiyent tərəfindən, necə deyərlər, gözlənilmir və onun özünün bir günahıdır ki, bu yerə gəlib çıxır. Üçüncüsü stres, stres vəziyyətində olmaq. Yəni insanın qeyri-düzgün düşüncəsi, yəni biz hər gün təbii ki, hamımız stres alırıq, amma bu streslə bu şərq təbabətində çox gözəl var və mind body terapi deyilir. Yəni şuurun və bədənin. Çünki mənfi emosiyalar hər zaman bədən səviyyəsində dəyişikliklərə gətirib çıxarır. Bu xroniki şəkildə olduqda metabolik sindromdur və sonra digər xəstəliklərdir. Yəni bax bunların hamısını biz nəzarət edəriksə, bizim epigenetikamız, yəni bunun pozitiv, yəni bu bizim genlərimizi oyadan, bizim hər kəsimizin özümüzün genlərimizdə bu və ya digər xəstəliklərə belə deyək meyillik vardır, amma ətraf mühitdə bağlı olan bizim hərəkətimizdə, qidalanmamızda, stresimizdə, yəni bu 4 amilin əgər biz mənfi nəticəsini görürüksə, xəstəlik yarana bilər. Diqqətinizə görə çox sağ olun və mən yenə də növbəti Arzu xanımdan, Quliyevadan yenə rica edirəm, xahiş edirəm reqlamenti gözləyəsiniz. Təşəkkür.